Hətta mən baxıram sənin verilişinə, özüm özümdən sual verirəm ki, bu sənin qonaqların səndən niyə incimirlər? Məsəl üçün, düzdür, sən heç kimə saygısızlıq eləmirəm. O, bir dənə o palçıq sözü bəsdir də. Yəni, artıq yəni, durub studiyanı tərk eləsən, ya durub bu dəqiqə studiyanı tərk edərəm. Yəni. Elə bir məsələ. Mən hərdən qonaqlarıma belə sual verirəm. Görəm mimikalarından mənə deyir ki, yəni gərək bu sualı verməzdim mənə. Deyirəm, ay bala, mən nə sual verdim? Fəlakət orada oyun çıxardır. Ondan heç kim incimir, heç kim küsmür. Yəni, durda səndən niyə incimirlər, ay Elşən? Əslində, mən də bu barədə fikirləşmişəm. Və mən fikirləşirəm ki, bunun səbəbi, iki səbəbi var. Birinci səbəbi odur ki, onun qarşısındakı mən deyiləm. Fəlakətdir, bir obrazdır. İkinci səbəbi odur ki, mən verilişimə dəvət elədiyim qonaqların hər birinə münasibətim var və bayaq özün qeyd elədiyin ki, elə bir qonağım olmayıb ki, verilişə qonaq gəlsin, verilişdən narazı getsin və yaxud efirə gedəndən sonra zəng eləyib mənə narazılığımı bildirsin.